Beynəlxalq Bankın keçmiş sədri Cahangir Hacıyevin ona qarşı sürülən yeni ittihamlarla bağlı istintaq materialları ilə tanış olur və xanımı Zəmrə Hacıyeva ilə bağlı olan Londonda gedən məhkəmə prosesini izləmir, onun vəkili belə deyib. Cahangir Hacıyev daha çox öz işi ilə maraqlanır deyə vəkil Layıç bildirib. Onun sözlərinə görə, Cahangir Hacıyevə qarşı irəli sürülən yeni ittihamlarla bağlı epizodlarda London məhkəməsində qaldırılan məsələlər yoxdur. Cahangir Hacıyev 2016-cı ildən sədri olduğu Azərbaycan Beynəlxalq Bankında böyük dələduzluq və yeyintinin bir hissəsi olmaqda ittiham edilərək 15 il müddətinə həbs olunub. Bir müddət öncə Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyevanın son 10 il ərzində Londonun məşhur dükanı Harrods'da 21 milyon dollar xərclədiyi Britaniya məhkəməsi tərəfindən açıqlanıb. O, bu ödənişlərin bəziləri üçün Beynəlxalq Bankın 35 ədəd kredit kartından istifadə edib. Bu arada Cahangir Hacıyeva həbsxanada kitab verilməsi dayandırılıb, onun vəkili iddia edir. Agil Layıç müvəkkilinə gətirilən kitabların ona çatdırılmadığını deyib, Pentensiar Xidmət isə bu iddianı rədd edib.